Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qərar Ermənistan parlamentində müzakirə edilərək qəbul edilib. Big Az xarici media istinadən xəbər verir ki, statusunun ratifikasiyası ilə Vladimir Putin Ermənistana səfər edərsə həbs olunacaq. Ermənistan Roma statusunun qəbul edilməsi ilə Beynəlxalq Ədalət Məhkəməsinin qərarlarını məcburi şəkildə əməl etməlidir.